Amerika Birləşmiş Ştatları, İsrail və Birləşmiş Ərəb Əmirlikləri rəsmiləri bir neçə gün öncə Əbu-Dabidə Qəzza ilə bağlı müzakirələr aparmaq məqsədi ilə gizli görüş keçiriblər. Bu barədə xarici mediada məlumat yayılıb. Bildirilib ki, onlar Həmasla müharibənin bitməsindən sonra şəhərin yenidən qurulması məsələsi ətrafında fikir mübadiləsi aparıblar. Xəbərə görə söz gedən görüş Birləşmiş Ərəb Əmirliklərinin xarici işlər naziri Abdullah İbn Zayedin təşəbbüsü ilə təşkil olunub. Toplantıda ABŞ-nin Milli Təhlükəsizlik Şurasının Yaxın Şərq və Şimali Afrika üzrə koordinatoru Brett McCork və Dövlət Departamentinin siyasət üzrə aparat rəhbərinin müavini Tom Sullivan, İsraili isə ölkənin strateji işlər naziri Ron Dermer təmsil edib. Bildirilib ki, görüşdə söz gedən şəxslərdən başqa Təl-Əvivin Qəzzaya dair planları ilə bağlı təklifləri üzərində işləyən iki yüksək rütbəli zabit də olub. Yazıda qeyd olunub ki, bu görüş baş tutmazdan bir gün əvvəl Birləşmiş Ərəb Əmirliklərinin Birləşmiş Millətlər Təşkilatındakı nümayəndəsi Lana Nüseybə Qəzzaya müvəqqəti olaraq beynəlxalq missiya qrupunun yerləşdirilməsi təklifini irəli sürüb. O, açıqlamasında bu missiyanın humanitar böhranın qarşısını alacağını, regionda asayişin qorunmasını təmin edəcəyini və bölgənin idarə etməsi üçün şərait yaradacağını vurğulayıb. Xarici medianın məlumatına görə rəsmi Əbu-Dabinin təşəbbüsü bundan ibarətdir. Müəllif yazısında qeyd edir ki, bunun baş tutması üçün Fələstin hökumətinin rəsmi dəvəti olmalıdır. İsrail hökuməti də öz yerində Qəzzanın idarə olunmasında Fələstinin rol oynamasına icazə verməli və iki dövlətli həllə əsaslanan prosesə razılıq verməlidir. Onun sözlərinə görə Birləşmiş Ərəb Əmirlikləri də söz gedən prosesin bir hissəsi olmaq niyyətindədir. Hətta İsrailin baş naziri Benyamin Netanyahu da bunun tərəfdarıdır. Bildirilib ki, baş nazir rəsmi Əbu-Dabidən qoşun göndərməsini, yenidən qurma işlərinin maddi xərclərini ödəməsini və Qəzzanın təhsil sisteminin əsaslı təmir edilməsini xahiş edib. Ancaq bütün bunlara baxmayaraq, Netanyahu hazırda müharibəni bitirmək fikrində deyil. O, Qəzzada Fələstin administrasiyasının hər hansı bir rolunun olması ilə barışmır və iki dövlətli həll məsələsinə də qarşı çıxır. Görüşdə müzakirə olunan təklifi daha əvvəl ölkənin müdafiə naziri Yoav Qallant baş nazirə təqdim etsə də, Netanyahu yenə də mövqeyindən dönməyib.